Saçlarım tökülür deyəndə insanlar bu şikayəti artıq o qədər öyrəşib ki, ya stressdəndir, ya genetikdir, ya da havalar soyuyanda məndə də elə olur deyib keçirlər. Və çox az adam özünə sual verir ki, mənim saçlarım niyə tökülür? Bədənim mənə nə demək istəyir? Bədənimdə nə çatmır? Ümumiyyətlə, sağlam insan hər gün saçlarının 1%-ni, yəni 50-100 tüketirir. Şampunu dəyişmək, serum istifadə etmək müvəqqəti təsir edir. Çünki məsələnin kökü həll olunmamış qalır. Buna görə də yaxşı olar ki, Alpenta istifadə edək. Alpenta məhz bu məqsədlə istifadə olunur. Bu dərman deyil, saç, dəri və dırnaqlar üçün hazırlanmış xüsusi kompleks dəstəkdir. O saçların diblərini gücləndirir, daha sağlam şəraitdə uzanmasına kömək edir. Saç tökülməsinə qarşı ən effektiv vasitə olan Alpentanın necə istifadə olunduğunu və kimlərə uyğun olduğunu bilmək istəyirsənsə, şərhlərdə Alpenta yaz, sənə ətraflı məlumat göndərək.